Salam əziz izləyicilərimiz. Bugünkü mövzunu RH mənfi xanımlardan aparmaq istəyirəm. RH mənfi xanımlar evliliyi mənfi qan yoldaşı ilə aparılırsa, heç bir fəsad hamiləlik sırasında qanunla bağlı yaşamır. Əgər RH mənfi xanım evliliyini həyat yoldaşı ilə müsbət qanla başvurursa, o halda hamiləlik sırasında mütləq diqqətli olmalıdır və reaksiya konusuna deyilən bir analiz vaxtı-vaxtında verilməlidir. Reaksiya konusu neqativ və müsbət çıxa bilir. Neqativ hallarda o deməkdir ki, hər şey qaydasındadır. Müsbət hallarda diqqət nəzərə çalır. Çünki müsbət hallarda çox böyük fəsadlar baş verə bilir hamiləlik sırasında. Əgər neqativ reaksiya konusu çıxırsa, 28 həftəsində, bir də 32-34 həftəsində xanımlar Roqam adlı iynə vurulur. Yenə də o iynə bizi qorunur fəsadlardan və profilaktik sayılır. Yenə də 34-36 həftə arası və doğuşa yaxın biz reaksiya konusu yoxlamalıyıq hər ehtimala qarşı. RH mənfi daşıyan xanımlar mütləq hamiləlik sırasında qan azlığından azad olmalıdırlar. Qan azlığı bizi daha çox fəsadlaşdırma mərhələsinə apara bilər. Ona görə mütləq yeməyimizə, vitaminlarımıza diqqətli olmalıyıq. Əgər qan azlığımız varsa, təəssüf ki, toxumumuzdan hər 2 həftədən bir xanım keçməlidir. Əgər qanı normaldırsa, profilaktik cəhətdən hansı vaxtlarında həkim tövsiyə edirsə Doppleri, o zaman Doppler o hallarda keçirilir. Əksər hallarda da 24-26 həftə arası, 34-36 həftə arası. RH mənfi qan xanımlar, mövzumuz çox genişdir. Əgər sizin hər hansısa bir sualınız davamı olsa və bizə müraciət etmək istəsəniz, Instagrama belə yaza bilərsiniz. Sevə-sevə sizə cavablandırarıq.